Gördün, bax gördün. Yox, qulaq as. Sən özünə su alsan, mənə bax. Sənin büdcəndən 100 manat fakt çıxacaq. 250 manat. 250 manat çıxacaq. Çıxacaq. Düzdür. Ay sol. Deməli sən uca bizdən 200 manat daldasan. Biz də prinsipə öləcəyik, skora gəlib bizi aparacaq, mən su içməyəm. İnanmıram. İnanmırsan görəcəksən. 36 saatı mən cavab deyəm başımla. Bizim işimizin adı nədir? 36 saatı dözmək. Kim dözə bilməyəcək, çıxıb gedəcək. No, gedəndə dost kimi, insan kimi mən dözməyib kişkamı dolduracam qarnımı, dolma ilə dolduracam, dolduracam, çıxıb gedəcəm. Yerdə qalan insanlarla heç olmasa ən azından mən bir yerdə uzanıb salam əleyküm edirəmsə, şəxsən mənim şəxsiyyətim ona yol verməz ki, mən onlara bir xeyrim dəyməmiş çıxım gedim. Açığı. Mən o mneniyana sənə dedim. Və belə də qurban olaram sən. Sən də mənim canım gözüm, sən də canım gözüm, sən də Birincisi mən canım buradan gedəsi olsam.